cənab prezidentimiz İlham Əliyev ağılla, təmkinlə, tələsmədən bütün problemləri öz qaydasına danışıq yolu ilə, dialoqlar sülh yolu ilə qaydasına qoyur. Bax, mən də istərdim ki, Azərbaycanda cənab İlham Əliyev kimi diplomatların yüksək intellektdə bir neçə dili bilən və bir çox gedişləri əvvəlcədən görən insanların sayı çox olsun. Və elə bu məqsədlə də şahmatçılara mən kömək edirəm. Çünki şahmat intellekt tətbiq olunan, intellektə malik olan insanların oyunudur və bu oyunları əvvəllərdə böyük şahlar, knyazlar oynayırdılar, yüksək elita oynayırdı. Və ona görə də mən şahmat inkişafını Azərbaycanda daha da yüksəklərə qaldırmaq istəyirəm. Və bütün bunlardan əlavə, siz çox gözəl bilirsiniz ki, Qari Kasparov Azərbaycana xəyanət etdi. Rəhmətli Heydər Əliyev onun dünya çempionu olmaq üçün çox böyük əziyyətlər çəkmişdi, çox böyük cəfalara qatlaşmışdı. Bu cəfaların qədrini bilmədi, Azərbaycana xəyanət etdi. Və ondan sonra Heydər Əliyev rəhmətli belə bir söz işlətdi: biz dünya şahmat tacını Azərbaycana qaytarmalıyıq. Mən də öz xidmətlərimin içərisində bir nömrəli xidmət onu hesab edirəm ki, bu yolda mən millətimə xidmət etməliyəm, şahmat tacını Azərbaycana gətirməliyəm.